tutduğum bu sent 2020-ci ilin D işarəli Lincoln sentidir. Çoxunuz bunun adi və müasir sikkə olduğunu düşünüb, elə düşünə bilərsiniz ki, bu heç bir halda baha qiymətə satıla bilməz. Amma bunun bəzi nümunələri var ki, xüsusilə dövriyədə olmamış nümunələr hərrac evlərində çox yüksək qiymətə, yüzlərlə dollara satılır. 2010-cu ildən buraxılmış Lincoln sentlərinin arxa dizaynında qalxan təsvir olunduğundan həmin illərdən olan, yəni 2025-ci ildə sentin buraxılışı rəsmən dayandırıldığı üçün 2025-ci ilə qədər olan sentləri Shield Penny, yəni qalxan sent adlandırırlar. Təzə olanda qırmızı, vaxtaşırı isə solaraq qəhvəyi rəngdə olmasına baxmayaraq, planşetində misin həcmi cəmi 2,5%-dir. Böyük hissəsini 97,5%-ni sink təşkil edir. Yəni mislə sadəcə nazik qat cilalanıb. Çəkisi 2,5 qram, diametri 19 mm-dən bir qədər çoxdur. D işarəsi bu sentin Denver zərbxanasında istehsal olunduğunu bildirir. Həmin il üçün Denverdə 4 milyard ədəd bu sentdən buraxılıb. Ona görə bu heç bir halda nadir sayıla bilməz. Yalnız istehsalın başlanmasının ilk günlərində təzə qəlibdən döyülən və sonradan dövrəyə daxil olmamış, vaxtında kolleksiyaçıların əlinə keçmiş nümunələr müəyyən dəyər qazanır. Onda belə hamısı çox bahalı olmur. Bahalı olması üçün o möhtəşəm MS69 dərəcəsində sertifikatlaşdırılmalıdır. Sikkələrin Sheldon şkalasına görə isə ən yüksək rəqəm MS70 hesab olunur. Məsələn, bu nümunə Anex Grading şirkəti tərəfindən MS69 qırmızı dərəcəsində sertifikatlaşdırılmış, bəlkə də yeganə nümunədir. Bu dərəcəni alması üçün hər 4 meyar, yəni qüsursuz döyülmə, qüsursuz saxlanma vəziyyəti, ideal parlaqlıq və ideal xarici görünüş hamısı qarşılanıb. Bu sent oktyabrın 26-sında nə az nə çox $428, bizim pulla 727 manata satılıb. Videomu bəyənməyi unutmayın.